Salam əziz izləyicilər, xoş gördük hər birinizi. Maraqlı bir xəbər eşitdim, onunla sizi tanış edəcəm. Bayaq HazTV-də eşitdim bu xəbəri. İlham Əliyev ATƏT-in baş katibi ilə görüşüb, Thomas Grimmingerlə və ona, siz təəccüblənəcəksiniz, Ermənistanda insan haqlarının vəziyyətindən şikayətlənib, orada yeni hakimiyyətin öz siyasi rəqiblərini sıradan çıxartdığını, diktatura qurduğunu deyib və həm də onu əlavə edib ki, ATƏT mütləq bu məsələyə münasibətini bildirməlidir. Gəlin o kiçik fragmenti bir izləyək. İlham Əliyev Ermənistanda demokratiya adı altında insan haqlarının kütləvi şəkildə pozulması hallarına, Ermənistan baş naziri tərəfindən siyasi rəqiblərinin həbsi haqqında verdiyi göstərişlər, Ermənistanda yeni diktatura rejiminin yaranmasına ATƏT-in miqyanı qalmaması ilə bağlı müraciət edib. Eşitdik. Ermənistan bizə düşmən dövlətdir. Əlbəttə ki, bizim eləcə də dövləti idarə edən ayrı-ayrı şəxslərin oradakı prosesləri, oradakı insanları tərifləməyə nə ehtiyacları var, nə də belə bir zərurət var. Amma düşmən haqqında danışanda, mənfi şeylər danışanda da gərək o formada danışasan ki, ona heç olmaya ən azı sadəlövh insanlar inana bilsin. Ermənistanda diktatura qurulmasının, insan haqlarının bərbad olmasının, siyasi rəqiblərinə qan uddurulmasının o adam tənqid edir ki, o öz ölkəsində siyasi rəqibləri üçün elementar fəaliyyətə şərait belə yaratmır. Öz siyasi rəqiblərin vaxtaşı şərlədir, onlara qarşı ağır qara təbliğat aparır, həbsxanaya salır, öldürdürür və bütün bunları bütün dünya bilir, bütün dünyadakı insan haqları ilə məşğul olan təşkilatlar deyir, yazır, hesabatlarına salır. Azərbaycandan vaxtaşırı bu məsələlərə son qoymağı tələb edir. Bununla paralel isə biz nəyə görürük? Dünyanın aparıcı mətbuatı, demokratik mətbuatı Ermənistanda gedən bu prosesləri təqdirdir. Ermənilərin o həyata keçirdiyi din demokratik inqilabı övürlər, Paşinyanın islahatlarını tərif edirlər və s. Və biz belə bir çətin vəziyyətdir. Yəni, bizə düşmən ölkənin demokratiya istiqamətində irəlilədiyini görürük, amma onunla paralel öz ölkəmizdə vəziyyət günü-gündən ağırlaşır, pisləşir və Azərbaycan hakimiyyəti bu istiqamətdə dönüş etmək yerinə Ermənistandakı insan haqlarının vəziyyətini qabardır. Tutaq ki, Ermənistanda doğrudan da vəziyyət elə çətindir, diktatura qurulur, Paşinyan ondan əvvəlki klanı, korrupsiyoner klanı, eləcə də Azərbaycanlıların qanına əli batan insanları tutub zindana salır. Bundan İlham Əliyev niyə narahat olmalıdır? Bizi narahat edən ən ciddi məsələ öz ölkəmizdə insan haqlarının vəziyyəti, öz insanlarımıza, vətəndaşlarımıza tutulan divan deyilmi? Və bu, o İlham Əliyevdir ki, dünya dövlətləri, beynəlxalq təşkilatları onu insan haqlarının vəziyyətin pozmaqda tənqid edəndə həmşə o nə deyərdi? Deyərdi ki, heç kimin ixtiyarı yoxdur bizim daxili məsələlərimizə qatışsın. İndi isə gördüyümüz kimi özü digər bir ölkənin daxili işlərinə qatışır, daxili siyasətinə qatışır. Əlbəttə, demokratiya heç bir ölkənin daxili işi ola bilməz. Bu, təsbit olunub beynəlxalq hüquqla, amma bunu İlham Əliyev özü başqalarına irad bildirdiyinə görə onun özünün haqqı yoxdur ki, kimlərsə barəsində bu kimi çıxışlar eləsin.